Qarşıdakı dönemde maskasız hayatımız olmayacak. Qafqaz Info'nun verdiği xəbərə görə bunu Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin şöbə rəisi Yaqut Qarayeva deyib. O bildirib ki, bunun aylar, yoxsa illərlə davam edə biləcəyini indi demək mümkün deyil. Gündəlik həyatımıza davam edək, gəzək, restoranlara gedək, amma bunları maska taxmadan etməyək. Maska artıq gündəlik həyat tərzimizə çevrilməlidir. Bölgələrdə insanlar virus yoxmuş kimi hərəkət edirlər. Virus sərhəd, yaş, sosial təbəqə tanımır. Biz insanıq və virusun yaşaması üçün bizim hüceyrələrimizə ehtiyacı var. Virus Azərbaycanda mutasiya edir. Bugün simptomları olmayan xəstələr çox azdır. Bugünkü xəstəlik mart ayındakı xəstəliklərdən fərqlidir. İndi virus daha ağır xəstəliyə səbəb olur. Virusun mutasiyası davam edir. Hər bir kəs özünü və bu yolla öz ətrafını qorumalıdır.